Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İmadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirik Mətqiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz, Pertukan üsulu ilə qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta xətti ilə 050-662-6992 nömrəsinə zəng edib bunu icra edə bilərsiniz. Keçid edək xəbərlərimizə. Nəyə görə şəhər əhalisi kəndlilərdən daha çox allergiyaya məruz qalır? Bu sualın cavabını Baku City Hospitalın allergoloqu, tibb üzrə fəlsəfə doktoru Ülkər xanım Hümbətova verib. İzləyək. Niyə kəndlilər allergiyadan daha az əziyyət çəkir? Bu sualı allergoloq, tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində cavablayıb. Şəhər əhalisi daha çox allergiyadan əziyyət çəkir. Dünyaya nəzər salsaq, qərb ölkələrində allergiya daha çox yayğındır. Nəinki şərq ölkələri və s. Hətta bunu deyə bilərəm ki, keçmişdə bilirsiniz, Almanya iki hissəyə bölünmüşdü. Biri daha çox çiftlik həyat tərzi, digəri isə daha çox qərb həyat tərzi. Kəndli və şəhər. Bəli, bu Tucson çalışması var, 5 il ərzində aparılıb. Görülüb ki, bu çiftlik həyat tərzi, kənd həyat tərzi keçirən Almaniyada digərinə müqayisədə, baxmayaraq ki, etnik kökəni eynidir, baxmayaraq ki, eyni mənbədən gələn, mənşədən gələn xalqlardır. Amma yayğınlıq dərəcəsi kənd həyatı tərzi sürənlərdə 5 dəfə daha azdır. Sonra bunlar 90-cı ildə birləşəndən sonra bu prevalans, bu yayğınlıq dərəcəsi bərabərləşdi. Birləşəndən 5 il sonra. Yəni, bu onu göstərir ki, bəli, kənd əhalisində daha az rast gəlinir. Amma deyə bilərik mi ki, kənddə allergiya yoxdur? Xeyr, kənddən də bizim xəstələrimiz çoxdur. Amma bunu dəqiq bilirik ki, insanın nə qədər əli torpaqda olarsa, nə qədər infeksiyalarla iç-içə olarsa, qarşılaşarsa orqanizm infeksiyalarla, immun sistem onlarla mübarizə apararsa, o qədər də allergi xəstəliklərin riski daha da azalar. Tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova verilişdə allergiya yaradan bir çox səbəblərdən və onlardan qorunmağın yollarından daha ətraflı bəhs edib. Proqramı Medical Media Life YouTube kanalından izləyə bilərsiniz. Lama heyvanları artıq HIV xəstələrinin xilaskarı olacaq. Məsələ burasındadır ki, onların DNT-sindən istifadə edib, bu virusla mübarizə aparacaq çox güclü preparata hazırlanıb. Detallara baxaq. Georgia Dövlət Universitetində tədqiqat qrupu HIV-1-in gizli ştamlarını hədəf alıb, məhv etməyi bacaran molekullar hazırlayıb. Mənbə isə Lama DNT-dən antikor genləridir. Alimlər 15 ildir ki, effektiv HIV müalicəsi və qarşısının alınması üçün lamalarla təcrübə aparır. Biologiya üzrə köməkçi professor Jian Liang Hu-nun rəhbərliyi etdiyi tədqiqat, virusun ən çox yayılmış forması olan HIV-1-in çoxsaylı ştamlarını zərərləşdirmək üçün Lamadan əldə edilən nanobodilərin istifadə edir. Bu komandanın yeni araşdırması Advanced Science jurnalında dərc olunub. Bu virus immun sistemimizdən qaçmağın bir yolunu inkişaf etdirdi. Adi antikorlar böyükdür, ona görə də virusun səthini tapmaq və onlara hücum etmək çətindir. Bu yeni antikorlar isə kiçik ölçüdə olduğu üçün bunu daha asan şəkildə edə bilir, deyə Professor Hu izah edib. Sıçanlar üzərində yeni bir tədqiqat aparılıb və artıq onlara elə bir preparatlar vurulur ki, 25% ömürləri uzanır və bu sıçanlar artıq top model nənələr adını da alıb. Düşünülür ki, gələcəkdə top model nənə insanlar da olacaq. Hərçənd kifayət qədər rastımıza, kifayət qədər yaşlanmış, lakin buna baxmayaraq podiumda olan xanımlar çıxır. Supermodel nənə dərmanı heyvanların ömrünü uzadır. Bu dərman laboratoriya heyvanlarının ömrünü təxminən 25% artırıb. Elm adamları ümid edir ki, bu ixtira insanların qocalmasını da yavaşlada bilər. Müalicə olunan sıçanlar gənc görünüşlərinə görə laboratoriyada supermodel nənələr kimi tanınıb. Onlar dərmanı qəbul etməyən həm yaşıdlarından daha sağlam, güclü görünür. Bu vasitə artıq insanlar üzərində də sınaqdan keçirilir, lakin onun eyni qocalma əleyhinə təsir olduğu bilinmir. Tədqiqatçılardan biri bu preparatın insanlara da müsbət təsir edəcəyini və özünün də bu dərmanı qəbul etməyə hazır olduğunu deyib.
Qan dolaşdırıcı dərmanların həm də ilan zəhərinə qarşı effektiv olduğunu dünya bilmirdi. Lakin bu tədqiqat müəyyən elədi ki, məhz qan dolaşdırıcı dərmanlardan müxtəlif ilan zəhərlənmələri zamanı istifadə etmək mümkündür. Üstəlik, bu çox daha ucuzdur. Avstraliya, Kanada, Costa Rica və Böyük Britaniyadan olan bir qrup elm adamı adətən qan durulaşdıran dərman kimi təyin olunan preparatların kobra zəhərinə qarşı ucuz antidot kimi istifadə oluna biləcəyini aşkar edib. İlan dişləmələri bütün dünyada, əsasən də Afrika, Cənubi və Cənub-Şərqi Asiyanın aşağı və orta gəlirli ölkələrin yoxsul kənd yerlərində hər il təxminən 138 min insanın ölümünə səbəb olur. 400 mindən çox insanda ilan dişləməsindən sonra nekroz inkişaf edir, yəni dişləmənin ətrafındakı toxuma ölür və qaralır. Bütün ilan zəhərlərinə qarşı təsirli olmasa da, elm adamları qan durulaşdıran dərmanların bir çoxunda effekt göstərdiyini aşkarlayıb. Dərman artıq sıçanlar üzərində sınaqdan keçirilib, növbəti mərhələdə insanlar üzərində təcrübəyə başlanılacaq. Kondisioner olmayanlar təbii ki, sərinkeşlərdən istifadə edirlər, hətta bəzi insanlar gecə səhərə qədər onu yanılı qoyur. Lakin bunun kifayət qədər sağlamlığa ziyanı var və mütəxəssis səbəbini açıqlayır. Sərinkeşi söndürmədən yatmaq təhlükəlidir. Mütəxəssislər yuxu zamanı sərinkeşdən istifadənin ciddi fəsadları barədə xəbərdarlıq edib. Birincisi, sərinkeşin pərdələrində toplanan toz səbəbilə allergiya və astma tutmaları riski yaranır. Buna görə də işə salmamışdan qabaq, tozun havaya yayılmamasının qarşısını almaq üçün cihazı mütəmadi olaraq yoxlamaq və təmizləmək vacibdir. Bundan əlavə, gecə yanan sərinkeşin güclü hava axını, dəri və selikli qışanın qurumasına səbəb olur. Nəzərə almaq lazımdır ki, sərinkeşin daimi sərin hava axını boyun və başın hipotermiyasına səbəb olur. Bu, əzələ gərginliyinə və hətta kramplara səbəb ola bilər. Qeyd edək ki, sərinkeşin də öz üstünlükləri var. O, havanı dövr etdirir, otağı təravətli saxlayır və isti havada yataq otağını sərinləşdirir. Əsas odur ki, hava axınını birbaşa özünüzə yönəltməyin və cihazı mütəmadi olaraq təmizləyin. Stomatoloq deyir ki, çalışın çoxlu pendir yeyin. Niyə belə deyir bilmək istəyirsinizsə, süjetə diqqətlə baxın. Diş həkimi hər kəsə daha çox pendir yeməyi tövsiyə edib. Pendir yalnız qida deyil, həm də dişləriniz üçün güclü qoruyucudur deyə Rusiyalı stomatoloq Andrey Bozic bildirib. Həkim pendirin diş çürüməsinin qarşısını aldığı və ağız sağlamlığını yaxşılaşdırdığını deyib. Stomatoloq bildirib ki, pendir tüpürcək ifrazatını stimullaşdırır, zərərli bakteriyaların böyüməsinə mane olur. Tüpürcək qida qalıqlarını yumağa kömək edir, bakteriyaların yaratdığı turşuları zərərləşdirir və tərkibində xəstəliklə mübarizə aparan maddələr var deyə Bozic açıqlayıb. Lakin bütün pendirlər ağız boşluğu üçün eyni dərəcədə faydalı deyil deyə Bozic xəbərdarlıq edib. Stomatoloq Çeddar, İsveçrə və ya Gouda kimi sərt pendirləri seçməyi məsləhət görüb, çünki bu növ pendirlər diş minasını gücləndirən kalsium və kazeinlə zəngindir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox tibb məlumatı oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.